Üzümdə qəm kədər axtarma mənim. Dərdlərimi gizlətmişəm dərində. Daxilən məhv olmuş, ölmüş birinin köməyinə çata bilməz həkim də. İçin-için ağlamısan gecələr. İçin-için alışmısan, yanmısan. Həkim də çalışır sağaltsın səni, nə bilsin daxilən parçalanmısan. O elə zənn edər, elə düşünər. Sənin tək ürəyi xəstəsi çoxdur. Müalicə yazmağının nə mənası var? Qəlbimin beşdə bir hissəsi yoxdur. Qəlbimə çatanda göstər üzündə. Göz yaşını gözlərində gizləmə. Sənə yalvarıram, nə olar həkim? Bıçağı yavaş çək, ona bənzəmə. Yazdığım misralar dəyişib hətta. Dəyişib hər kəsdə olan baxışlar. Göylər də oxuyur yazdıqlarımı. Onun üçün dayanmır bəlkə yağışlar. Sənin tək havalar soyuyub daha. Günəş də mənim tək qütbə çəkilib. Sizin məhlənizdən keçirdim o gün. Eviniz sökülüb, məktəb tikilib. Gecəsiz qoymusan gündüzlərimi. Gecəsiz qoymusan gündüzlərimi, mənim gündüzümə axı gecəsən, nə qədər cəhd etdim, amma olmadı. Gecələr yazım ki, canım, necəsən. Göstərib həkimə məni dedilər, bu insan nədənsə həyatdan doyub, həkimsə o anda bir sual verdi, ay oğul, kim səni bugünə qoyub? Mən sənin sevgini qorumasaydım, özün öz yolundan tez yorulardın. Verdiyin dərdləri əgər bilsələr, bəlkə də ömürlük həbs olunardı. Danışa bilmədim, dinə bilmədim. Həmin an bir anlıq yadıma saldım. Qaldırıb başımı həkimə sarı. Bütün səhvlərimi boynuma.